Cinayət törətməkdə şübhəli bilinən Rəzayev Ceyhun Alxan oğlu müalicə olunduğu Klinik Tibbi Mərkəzin Taktikologiya şöbəsində ölüb. Bu barədə Apanın sorğusuna cavab olaraq Baş Prokurorluğun mətbuat xidmətindən bildirilib. Qeyd edək ki, ötən gün Sumqayıtda 1976-cı il təvəllüdlü Ceyhun Rəzayevin ailə münaqişəsi zəmininə aralarında yaranmış mübahisə zamanı bıçaqla qayını Necat Salahova xəsarət yetirərək qəsdən öldürməsi, daha sonra kimyəvi məhlul içərək özünü öldürməyə cəhd etməsi ilə bağlı əsaslı şübhələr müəyyən edilib. Ceyhun Rzayevin böyük həcmdə sirke turşusu içdiyi bildirilir.